İstanbul'un Fatih rayonunda qida zəhərlənməsi şübhəsi ilə xəstəxanaya yerləşdirilən Böcək ailəsinin sağ qalan son üzvü, ata Servet Böcək də vəfat edib. Doğru Xəbər Azərbaycan xəbər verir ki, bu barədə məlumatı İstanbul Vilayət Sağlamlıq İdarəsinin müdiri Abdullah Emre Güner sosial şəbəkə hesabında açıqlayıb. O bildirib ki, iki uşaq və ananın ölümündən sonra tibbi müdaxilələrə baxmayaraq atanın da həyatını xilas etmək mümkün olmayıb. Xatırladaq ki, noyabrın 9-da Almaniyadan İstanbula gələn Servet və Çiğdem Böcək ailəsi Fatih'dəki otellərdən birində qalıb. Ailə üzvləri noyabrın 12-si ürək bulanma və qusma şikayətləri ilə xəstəxanaya yerləşdirilib. Uşaqlar ilkin tibbi yardıma baxmayaraq vəfat etmişdi. Ana Çiğdem Böcək övladlarından 2 gün sonra həyatını itirmişdi. Ata Servet Böcəyin vəziyyəti isə son günlər ağır olaraq qiymətləndirilirdi. Onu da bildirək ki, ailə ilə eyni oteldə qalan 2 turist də oxşar simptomlarla xəstəxanaya yerləşdirilmiş, daha bir nəfər müşahidə üçün klinikada saxlanılmışdı. Hadisədən sonra polis otelin fəaliyyətini müvəqqəti dayandıraraq onu möhürləmişdi. Ailə faciəsi ilə bağlı irəli sürülən iddialardan biri isə midye adlı dəniz məhsulundan zəhərlənmə ehtimalıdır. Bu iddiada sosial şəbəkələrin Türkiyə segmentində geniş müzakirələrə səbəb olub.